Mirzə İbrahimov rəhməti deyirdi ki, dünya incəsənətində heç tadımız olmasa, təkcə Ədalət Nəsibovun sazı ilə zirvələri fəth eləyərdi. Çəkdi qılıncını Rumi İskəndər, ölkələr fəth etdi desən nə qədər, gün doğan yerdən zülmətə qədər görmədi səndə bir dəyanət dünya. Fərhadın gözündə şirin bir ulduz, eşq yolunda qol çaldı gecə gündüz. Bir sütün dağını etdi sütunsuz, külüncü başına xəyanət dünya. Neçə sədlər, xanacaqlar söküldü, yarsız ələskərin qəddi püküldü, alının gözündən nuru töküldü, ədalət sazında xəcalət dünya. Çoxu az yaşadı, doymadı səndən, qarlı zirvələrdən, yaşıl ətəkdən, bəlkə peşimansan bir təsəllidən, atadan oğla, Əmanət dünya, bu oğulları var olsun. Atadan əmanət oğullardır. Yurdumuzun əmanət oğullardır. İncə sənətimizi yaşadan oğullardır. Eşk olsun bu oğullara. Niyə döndün, niyə döndün, niyə döndün, üzümə
sağ olun. Minnətdarıq. Bizim xalq şairimiz bizə yeni qoşulan əziz tamaşaçılar, əzizləyicilərim, sizə xoş gördüsün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Çox sevdiyim şair, xalq şairi Nərmin Həsənzadənin şeirindən bir misra gətirmək istəyirəm. Deyir, insan var, əslinə oxşaya bilmir. Dili var, dil tapıb yaşaya bilmir. Doğrudan da əzizlərimiz, vallahi təbiətin gözlə görünən və görünməyən, istər canlı, istər cansız, elə bilirəm ki, hər bir şeyin bu həyatda öz dili var. Yetər ki, tapa biləsən, danışa biləsən, o ünsiyyəti qura biləsən, danışdıra biləsən. Hər şey ünsiyyətdən doğur. Yaxşı ünsiyyətdən gedir söhbət. Biz bugün o könlün xoşluğunu təmin eləyən, zövq oxşayan bir ünsiyyətin əhatəsindəyik, çərçivəsindəyik və bu ünsiyyətdən də sizə elə bilirəm ki, kifayət qədər pay göndərə bilirik. Həm söhbətimiz Cabir Abdullayevi dinlədik, Respublikamızın əməkdar artisti və onun çox dəyərli muğam instrumental ansambl olunu müşahidə edir bu dəqiqələr üçün və ömrünün 50 ilindən çoxunu təbiətin inkişafına, bu bitkilərin toplanmasına, onların təbliğinə, təqdiminə, daha geniş yayılmasına xidmət göstərən Qaşdar Əliyevdir qonağımız. Qaşdar müəllim, siz Naxçıvanda uzun illərdir yaşayırsınız, Naxçıvanın Şahbuz rayonunda. Mən bilirəm ki, siz ədəbiyyatla çox sıx bağlısınız. Çünki siz təbiəti yalnız və yalnız poeziyanın dili ilə təsvir edirsiniz, təhlil edirsiniz. Bu çox yaxşıdır. Ona görə də sizin həmişə diliniz, yazınız dinləniləndir, oxunaqlıdır. Bəlkə də elə bu səbəbdən. Elə əsas səbəbi də elə bilirəm ki, budur. Sizin, mən bilirəm ki, oxu dairəniz genişdir. Elə bunun bariz nümunəsidir ki, siz 69-cu ildən Emir Səfətəli Axundov adına olan kitabxananın üzvüsüz, mütəmadi olaraq yenə də ora üst tutursunuz. Vallahi yenə deyirik, bu eşqin qarşısında bir söz deyə bilmirik, yalnız fəxarət duya bilərik və sizdən nəsə götürə bilərik yaxşı mənada. Mən istəyirəm ki, biraz ədəb mühitdən danışaq. Sizin yadınızda bilirəm ki, kifayət qədər xatirələr var. Nələr var, Qaşdar müəllim? Biz Məmməd Arazdan danışdıq, biz Sənət Vurğunu xatırladıq, amma bunların davamı da var axı, bədiblərimizin sizdə. Mən deyim, Səhərə xanım, düzdür, mən Naxçıvanla bu 200-ə yaxın nadir bitkilərini bu ömrümün Xeyli, 40 ilini, 45 ilini bu işə eləmişəm. Əgər xınalıqdan, Sıdır düzündən, Talistan dağlarından üzüb belə bizim Ordubadtakı Cəmi Qaya, Batabaq ədər, bu bitkilərin hamısını onlarcadan toplayıb bu şəkildə çapınmış olsa, dünyanın ən möhtəşəm stadionları tutmasına bilməlim. Bu bizim yurdumuzun böyük zəngin təbiətə malikdir. İndi ölkəmizdə yeni qurum yaranıbdır. Ekoloji və Təbii Sərvətlər Nazirliyi. Bunlar Naxçıvanda da var. Bəs bu qurum yaradılmazdan qabaq, bu xalqımızın nadir çiçəkləri necə qorunurdu? Mən tamaşaçılara bir məlumat vermək istəyirəm. İndi bahar yazdı, rəhmətli Səməd Vurğun, xalqımızın böyük sənət ustası, söz sərkərdəsi. Novruzda dünyaya gəlib, bahar vaxtında. Həm də o anasız böyüyüb. O əsərlərində yazır ki, yoxsa da dünyanın üzü bıcağı, hər yerdən istidir ana qucağı. Səməd Vurğun Azərbaycan torpağının hər qarışı ana yurdumuzun bir özünün övlət sahibine. Ona görə də Fuad Abdurrahmanovun o Bakıda bizim Səməd Vurğunun heykəlini qaldırıb, dünyadan mən hələ əzəmət heykəl görməmişəm. Çox heykəllər var. Düzdür, dahi şəxsiyyətlərin heykəli başqadır. Məsələn, ancaq ədəbiyyat mühitinin heykəllərinə. Mən Tehranda Əbülqasım Firdosun heykəlini gördüm bu boyda, Milli Bancın qabağından keçirdim. Dedim, bu kimdir? Farsdan oxuyamdan. Dedilər, bu ki, Şərqin böyük sənətkarı Əbülqasım Firdosun heykəlidir. Öz-özümə fikirləşdim, dedim ki, Vaqifə qaldırmış heykələ bax. Səməd Vurğunu bizim xalqımızın, nə qədər istiqanlı xalqımız var. Bizim Naxçıvanda bir həkim olub, rəhmətə gedibdir. O, demək, belə bir şeir yazıbdır. Buna görə belə istiqanlıyam, çünki mən Azərbaycanlıyam. Azərbaycan xalq istiqanlıdır. Səməd Vurğun, rəhmətlik, hələ qırmızı kitab çıxmazdan qabaq Azərbaycan güllərini qoruyurmuş. Mən səbələrinizi o xatirəni danışacaqsınız. Sən yazıcı Aleksandr Fadayev. Dahi Nizami Gəncəvinin heykəli. Açılışında Aleksandr, SSR Yazıçılar İttifaqının sədri Aleksandr Fadayev başda olmaqla yüzlərcə dünyanın başqa ölkələrindən alimlər gəldilər. Dahi Nizami Gəncəvinin 840 illiyində onun heykəlinin açılışına. Təəssüf ki, İkinci Cəhan müharibəsində düşdüyünə görə o dövrdə onu qeyd eləməmişmişlər. 47-də heykəlinin açılışı olur, hər yerdən gəlirlər. Təbii ki, Səməd Vurğun böyük vətən oğlu bu tədbirdən sonra qonaqları yıraparı göy-gölə. Gedirlər, insanlar baxırlar ki, yerin yaxasını təzəcə açan bana ölkə, çıxıb nə çıxıb. Adı gördüyünlə dərəndə Səməd Vurğun deyir ki, ay qardaşlar, ay qonaqlar, dərib xəndan eləməyin, əlin torpaqda onu iləyin, onun ətri torpaqda daha yaxşı çıxır. Bunlar belə əlib torpaqda bunu iləyəndə, hamı qadın, kişi, qonaqlar sevinirlər, bəh-bəh, ətirə bax. Ben bunların arasında bir
Erməni qonağı da varmış, şair. Deyir, pıçıltıyla qonaqlara deyir ki, külün, külün atırıb bahanadır. Samad Vurğun bizi məcbur edir ki, bu torpağa səcdəyə gələk. Bunu Samad Vurğun qulağı alır. Deyir ki, ay Saşa, bak görmüşsən dünyanın hər yerindən bəşər mədəniyyətinin zirvəsi olan, karifeyi olan Nizami Gəncəvin heykəlindən asırsan cavablar. Bak bu torpaq səcdəyə layıqdır, nəyə layıqdır? Saşa, yaxşı olansan, hayf ki ermənisən. Erməni xisləti orada da özünü göstərmişdir. Bak bu tər bənövşə belə bir çəlidir. Səməd Vurğunun bir ideyasından hörmətli tamaşaçılar, Mingəçevir kimin Zaqafqaziyada ən böyük sənaye əhəmiyyəti bir şəhər sağlanır. Bak Səməd Vurğun düşüncəsinə baxın, zəşasına baxın. Bir dəfə vətənimizin böyük er şairlərindən biri Məzar Daşqını böyük dana şəhərə salıb ona Güllələ Məmmədəsi vermişmişlər. Səməd Vurğun istəyir alsın ve deputat kimin hökumətdən bir azət edir ki, bu el şairdir, buna böhtən atla, bunu öldürməyin. Ona yüngül barış verirlər, gedir, səsi gəlir, Daşqın yaşayır. Sonradan elə oldu, Daşqın bu öz xatırlarından da biz pambı yığırdıq. Daşqın əlində bir saz vardı, göz daha dolmuş. Dedi, mənim ölümün pəncəsindən rəhməti Səməd Vurğun qutarıbdı. Bu sazda Səməd Vurğun çalıb da, bu sazın 300 yaşı var. Mən də tələbə idim, gəndim, yerdim, dedim ki, məzar müəllim, ona baxmaq olar. Aldım, keç sazın 50 qram ağırlığı yoxdur. Bax, Səməd Vurğun incə sənətimizə, xalqımıza, şəhər salma mədəniyyətinə böyük insanıdır. Səməd Vurğun, hələ başqa bir, əgər vaxt olarsa, daha maraqlı bir fakt bilirəm Səyyarə xanım. Hörmətli tamaşaçılara deyim ki, Azərbaycan torpağının hər qarşı can dərmanıdır. Bunu duymaq üçün böyük ürəyin sevgisi ilə, saqisi ilə yarışmaq lazımdır. Bax, operator qardaşlarımız göstərsin, bu Çilə dağıdır. Çilə dağı. Sizin məlumatınız olsun ki, Tibetdə bir bitki bitir, jenşin. Jenşin adlı bir bitki bitir. Dünyada onun tayı bərabəri yoxdur. Heç kəsin xəbəri yox ki, Azərbaycan dağlarında bitən Çilə dağı jenşin üstələyir. Mən bunu maraqlı faktla deyim. Bu da onu təzə gedib Səyyarə xanım. Yerdən naturada çıxartmışam ki, tamaşaçılara görsünlər ki, nə? Onun maricəvi tərəfi nədir? Bir zəhmət olmasa, nəyə xeyirdir bu? Bunu deyəm nəyə xeyir var. İnsanlar var qan qaralığından, müxtəlif. Bəzən elə adamlar olur ki, insanın çiçəkli yazına boranlı bir qış gətirir. Elə bir anadan doğulandan Allah təala bunu xeyirraqdan aral eləyib. Bir müəllimimiz vardı, deyirdi ki, adam var doğulmayıb, sadəcə olaraq törüyüb. Belələri yaşamırlar, mövcud olurlar. Onlar ölmürlər, tələf olurlar. Elə insanlar var ki, Cabir müəllim, buna öldü demirlər, tələf oldu deyir, heç də yaramır. Və sən insansan, Allah təala səni yaradıb yaxşı işlər üçün, yoxsa bəd əməllər üçün. Sözümün canındadır ki, bax bu Çilə dağı, bu insanın qanı qaralanda qanda tromplar, damarları tutur. Sən demə onun qanımı, bunun kökündən çay dəmini bişməkdir, az miqdarda. O tromb elə açır ki, ta o insan, o başqa həkimə, taz damarına, Cabir müəllim, taz damarlarına, aylarla iynə vurmaq ehtiyac qalmır. Bax, Çilə dağı, bunun ikinci ən böyük qüdrətdir. Adı nə oldu, qaçlar müəllim, adı nə oldu? Çilə dağı, bir dəqiqə. Çilə dağı qan qaralığını aradan götürür, əziz tamaşaçılarımız. Kötüyündən çay dəmləməklə, özünüzə yaxşı əhval, ruhiyyə. Bunun ən möcüzəli gücündədir ki, indi bir insanın başına bir Allah əmək, qazov qədər gələndə onu narkozla çeydib malicə eləyirlər. Sən demə bu narkozu 100 dəfə güclədiyən bir bitkidir. Bizim Naxçıvan çuxurunda tapdıq adlı bir dülgər maşın qəzasında Allah heç kəsə göstərməsin düşür, qolları da qırılır, ayaqları da qırılır. Naxçıvan da bunu əlac eləyə bilər, götürürlər Bakıya. Bu ağlayır, deyir, bir böyle külətin başlarına. Həkimlər deyir ki, elə xıncımıncım olmuşsa sənin qolların, ayaqların götürülməsə yaşaya bilməyəsən. Deyir, yox, mən elə nəfər edirsiniz, yaşayayım, amma mənim uşaqlarımın qabağında mənə güdül eləməyin. Mənim qolum qısım qalsın yerində. Bunu 4 aya, 5 aya sağaldılar, amma qol qış səncə olur bu dülgərin tapdığı adında, Qahab kəndindən.